Oğlaq bürcü 12-18 may 2025 Oğlaq bürcü üçün həftəlik proqnoz. Bu həftə oğlaqlar üçün sakitlik, analiz və daxili tənzimləmə ön planda olacaq. Ulduzların yerləşməsi sizi daha çox düşünməyə və gələcək planlarınızı formalaşdırmağa sövq edir. Həftənin əvvəlində özünüzlə baş-başa qalmaq istəyi arta bilər və bu, daxili gücünüzü yenidən kəşf etmək üçün əla fürsətdir. İş həyatında irəliləyiş yavaş olsa da, əhəmiyyətli nəticələrə zəmin yaradan proseslər gedir. Əvvəllər atdığınız addımların bəhrəsini almağa başlaya bilərsiniz. Əməkdaşlıqlar və komanda işi bu həftə uğur gətirə bilər. Yeni təkliflərə açıq olun, lakin qərar verməzdən əvvəl təhlil aparın. Şəxsi münasibətlərdə səbirli və anlayışlı olmaq sizə müsbət dönüşlər qazandıra bilər. Əgər son vaxtlar anlaşılmazlıqlar yaşanıbsa, bu həftə münasibətləri düzəltmək üçün fürsət yaranacaq. Subay oğlaqlar üçün isə həftə introspektiv olsa da, gələcək münasibətlər üçün hazırlıq dövrü kimi əhəmiyyətlidir. Pul və ya maddi vəziyyətlə bağlı qənaətli davranmaq vacibdir. Həftənin ortalarında gözlənilməz xərclər ortaya çıxa bilər. Planlı olmaq və lazımsız xərclərdən qaçmaq tövsiyə olunur. Bu mövzuda qərarları daha çox həftə sonuna saxlamaq məsləhətdir. Sağlamlıq baxımından istirahət və psixoloji balans əsas rol oynayacaq. Özünüzə qayğı göstərin, stressdən uzaq durmağa çalışın. Fiziki fəaliyyət, meditasiya və düzgün yuxu rejimi bu həftə üçün faydalı olacaq. Bu həftə oğlaqlar üçün səbir, planlama və özünü dərk etmə baxımından mühüm bir dövrdür. Daxili gücünüz və təmkinli yanaşmanız sizə yol göstərəcək. Dolça bürcü 12-18 may 2025 Dolça bürcü üçün həftəlik proqnoz. Bu həftə dolçalar üçün yenilənmə və fərdi azadlıq hissi ön planda olacaq. Ulduzların yerləşməsi sizi daha çox öz yolunuzu tapmağa və fərqli düşüncələrlə irəliləməyə təşviq edir. Həftənin əvvəlində yaradıcılıq potensialınız yüksələcək və yeni ideyalarla dolu ola bilərsiniz. İş və fəaliyyət sahəsində gözlənilməz imkanlar və ani dəyişikliklər mümkündür. Əgər öz işinizi qurmaq və ya yeni bir layihəyə başlamaq istəyirsinizsə, bu həftə yaxşı başlanğıc nöqtəsi ola bilər. Komanda işində isə fərqli baxış bucağınızla seçiləcəksiniz. Lakin düşünülməmiş qərarlar verməkdənsə təcrübəli insanlardan məsləhət almaq faydalı olacaq. Şəxsi münasibətlərdə sərbəstlik və emosional balans vacibdir. Əgər münasibətlərdə sıxıntılar varsa, onları açıq və dürüst söhbətlərlə çözmək mümkündür. Sevgidə isə daha çox ruhani uyğunluq axtarışında olacaqsınız. Subay dolçalar üçün həftə sonuna doğru maraqlı tanışlıqlar gündəmə gələ bilər. Pul və maddi vəziyyətlə bağlı bu həftə düşünülmüş qərarlar vermək önəmlidir. Riskli investisiyalardan uzaq durmaq, daha sabit və etibarlı yolları seçmək məsləhətdir. Gözlənilməz gəlirlər və ya əlavə qazanc imkanları ortaya çıxa bilər, amma ehtiyatlı davranmaq vacibdir. Sağlamlıq baxımından enerjinizi düzgün yönləndirmək və bədəninizi dinləmək həftənin əsas mövzularındandır. Zehni fəaliyyət və sosial təmas sizi gücləndirə bilər, amma eyni zamanda istirahətə də yer ayırmaq önəmlidir. Gündəlik rutinlərinizi bir qədər dəyişmək sizə motivasiya verəcək. Ümumilikdə bu həftə dolçalar üçün dəyişikliklərə açıq olmaq, fərqli yanaşmalarla irəliləmək və öz potensialınızı ifadə etmək baxımından əlverişli bir dövrdür. Ulduzlar sizə cəsarət və ilham verir. Balıq bürcü 12-18 may 2025 Balıq bürcü üçün həftəlik proqnoz. Bu həftə balıqlar üçün emosional dərinlik, yaradıcılıq və daxili harmoniya axtarışı ön planda olacaq. Ulduzların düzülüşü sizi daha çox duyğularınıza yönəldəcək və incə detalları hiss etmə bacarığınız artacaq. Həftənin əvvəlində xəyallar və intuisiyanız güclü olacaq, bu da sizi yaradıcı və ruhani fəaliyyətlərə daha çox yaxınlaşdıracaq. İş və fəaliyyət sahəsində həssaslığınız həm üstünlük, həm də çətinlik yarada bilər. Qərar vermədən əvvəl ətrafınızdakı vəziyyətləri yaxşı analiz etməyə çalışın. Komanda işində empati qurmaq bacarığınız sayəsində müsbət əlaqələr yarada bilərsiniz. Həftənin ortasında daha praktik yanaşmalar sizə uğur gətirəcək. Şəxsi münasibətlərdə duyğular ön plandadır.
qarşı tərəflə münasibətləri dərinləşdirmək üçün ideal bir dövrdür. Əgər uzun müddətdir çözülməmiş məsələlər varsa, bu həftə onları həll etmək üçün açıq dialoq qurmaq faydalı olacaq. Romantik münasibətlərdə isə həssas və diqqətli yanaşma sevgi dolu anlar yaşamağınıza səbəb ola bilər. Pul və maddi vəziyyətlə bağlı ehtiyatlı olmağınız tövsiyə olunur. Xəyalpərəstlik və ani qərarlar maddi balansınıza təsir göstərə bilər. Bu həftə daha çox mövcud vəziyyəti qorumağa və lazımsız xərclərdən çəkinməyə fokuslanmaq məqsədə uyğundur. Sağlamlıq baxımından emosional vəziyyətinizin fiziki halınıza təsiri güclü ola bilər. Gərginlik və yuxusuzluq hallarına qarşı tədbir görmək vacibdir. Ruh halınızı tarazlamaq üçün meditasiya, musiqi və ya su ilə bağlı fəaliyyətlər, üzgüçülük, duş, təbiətdə vaxt keçirmək sizə yaxşı təsir göstərəcək. Bu həftə balıqlar üçün özünü dərk, emosional şəfa və yaradıcılığın inkişafı baxımından önəmli bir dövrdür. Sakit qalın, intuisiyanıza güvənin və özünüzə qarşı şəfqətli olun. Qoç bürcü 12-18 may 2025 Qoç bürcü üçün həftəlik proqnoz. Bu həftə qoçlar üçün enerji dolu, amma bir o qədər də diqqətli davranmalı olduqları bir dövrdür. Ulduzlar sizə təşəbbüs və irəliyə doğru hərəkət enerjisi bəxş edir, lakin tələskənlik və emosional partlayışlardan çəkinmək vacib olacaq. Həftəyə güclü motivasiya ilə başlaya bilərsiniz, amma bu enerjini düzgün istiqamətləndirmək önəmlidir. İş və fəaliyyət sahəsində yeni layihələrə başlamaq və ya yarımçıq qalan işləri tamamlamaq üçün əlverişli zamandır. Lakin həmkarlarla münasibətdə bir qədər daha yumşaq və diplomatik olmaq tövsiyə olunur. Çərşənbə axşamı və ya cümə günü maraqlı fürsətlər ortaya çıxa bilər, onları dəyərləndirməzdən əvvəl yaxşıca düşünün. Şəxsi münasibətlərdə səbr və anlayış ön plana çıxacaq. Hisslərinizi ifadə edərkən tələskən və ya sərt olmamaq münasibətlərinizi qorumağa kömək edəcək. Əgər son vaxtlar gərginlik yaşanıbsa, bu həftə səmimi söhbətlərlə vəziyyəti yumşaltmaq mümkündür. Subay qoçlar üçün həftə sonu maraqlı tanışlıqlar və flört imkanları ola bilər. Pul və maddi vəziyyətlə bağlı gəlir və xərclər balansına diqqət etmək lazımdır. Enerjiniz yüksək olsa da, maliyyə məsələlərində impulsiv qərarlar sizi çətin vəziyyətə sala bilər. Bu həftə daha çox mövcud resursları qorumaq və uzun müddətli planlama aparmaq məqsədə uyğundur. Sağlamlıq baxımından enerjiniz yüksək olsa da, onu düzgün yönləndirmək və özünüzü yormamaq vacibdir. İdman və fiziki fəaliyyət sizə müsbət təsir edəcək, lakin həddindən artıq gücdən istifadə etmək əvəzinə bədəninizin verdiyi siqnallara qulaq asın. Bu həftə qoçlar üçün dinamizm, qərarlılıq və irəliləmə dövrüdür. Əgər impulsivlik yerinə düşünülmüş addımlar atsanız, əhəmiyyətli nəticələr əldə edə bilərsiniz. Enerjinizi düzgün istifadə edin və emosional tarazlığınızı qoruyun. Boğa bürcü 12-18 may 2025 Boğa bürcü üçün həftəlik proqnoz. Bu həftə boğalar üçün sabitlik axtarışı, şəxsi sərhədləri qorumaq və praktik qərarlar vermək ön planda olacaq. Ulduzların düzülüşü sizə səbir, planlılıq və daxili güc bəxş edir. Gündəlik həyatınızda müəyyən dəyişikliklər etmək istəsəniz belə, bunu tələsmədən və düşünülmüş şəkildə etməyiniz tövsiyə olunur. İş və fəaliyyət sahəsində mövcud vəzifələrinizi daha səmərəli yerinə yetirmək və uzun müddətli məqsədlərinizə yönəlmək üçün uyğun zamandır. Həftənin ortalarında rəhbərlik və ya həmkarlarla müzakirələrdə qətiyyətli, amma nəzakətli olmaq vacib olacaq. Praktik yanaşmanız sayəsində çevrənizdə etibar qazanacaqsınız. Şəxsi münasibətlərdən emosional rahatlıq və qarşılıqlı hörmət ön plandadır. Əgər münasibətlərdə anlaşılmazlıq yaşanıbsa, bu həftə sakit və konstruktiv dialoqla problemləri aradan qaldıra bilərsiniz. Əlaqələrdə sədaqət və etibar bu dövrdə daha da dəyər qazanacaq. Subay boğalar üçün isə tanışlıqlar sabit və ciddi yönümlü ola bilər. Pul və maddi vəziyyətlə bağlı bu həftə sabitlik və maliyyə təhlükəsizliyi mövzuları diqqətdə olacaq. Gözlənilməz gəlir imkanları çıxa bilər, lakin xərcləmələrə yanaşmada ölçülü və realist olmaq vacibdir. Əgər alış-veriş planınız varsa, praktiklik əsas meyarınız olmalıdır. Sağlamlıq baxımından bədəninizi gücdə saxlamaq üçün balanslı qidalanma və fiziki aktivlik önəmlidir. Həftə ərzində stressdən uzaq qalmaq üçün təbiətdə vaxt keçirmək, rahatlaşdırıcı fəaliyyətlərə yönəlmək sizə fayda verəcək.
Bu həftə buğalar üçün sabit irəliləyiş, daxili güc və planlı yanaşma ilə çox şeyi nizama salmaq mümkündür. Ulduzlar sizi dəstəkləyir, tələsmədən, amma inamla addımlayın. Əkizlər bürcü 12-18 may 2025 Əkizlər bürcü üçün həftəlik proqnoz. Bu həftə əkizlər üçün ünsiyyət, çeviklik və yeni məlumatlarla işləmək ön planda olacaq. Ulduzlar sizi həm sosial, həm də zehni cəhətdən aktiv olmağa təşviq edir. Fikirlərinizin cəlbedici olduğu bu dövrdə çevrənizdəki insanlara təsir etmək və yeni əlaqələr qurmaq üçün ideal zamandır. İş və fəaliyyət sahəsində həftənin əvvəllərindən etibarən müxtəlif layihələr və tapşırıqlar gündəminizə gələ bilər. Çoxsaylı işlər arasında balans yaratmaq çətin olsa da, prioritetləri düzgün təyin etdikdə uğur qazanacaqsınız. Yazılı və şifahi ünsiyyət güclü olacaq. Təqdimatlar, görüşlər və yazışmalar üçün əlverişli dövrdür. Şəxsi münasibətlərdə dinamik və açıq münasibətlər ön planda olacaq. Ətrafınızdakı insanlarla daha çox vaxt keçirmək və münasibətləri dərinləşdirmək imkanı əldə edəcəksiniz. Əgər münasibətlərdə anlaşılmazlıq olubsa, bu həftə ünsiyyət yolu ilə problemləri həll etmək asanlaşacaq. Subay əkizlər üçün maraqlı və intellektual əlaqələr qurmaq ehtimalı yüksəkdir. Pul və maddi vəziyyətlə bağlı bu həftə gəlir imkanları artsa da, qəfil və plansız xərclər də gündəmə gələ bilər. Özəlliklə texnologiya, səyahət və təhsil ilə bağlı xərclərdə diqqətli olmaq tövsiyə olunur. Maliyyə planlamasında real və çevik yanaşma uğur gətirəcək. Sağlamlıq baxımından zehni aktivlik yüksək olsa da, bədəninizi dinləmək və istirahətə də yer ayırmaq vacibdir. Gərginlik və dağınıq fikirlər yuxu rejiminizə və ümumi rifahınıza təsir edə bilər. Qısa yürüşlər, təmiz hava və hobbilərlə məşğul olmaq sizə kömək edəcək. Bu həftə əkizlər üçün çeviklik, yaradıcılıq və ünsiyyət bacarığı önə çıxır. Düşüncələrinizi ifadə etməkdən çəkinməyin və yeniliklərə açıq olun. Həyat sizə maraqlı fürsətlər təqdim edə bilər. Xərçəng bürcü 12-18 may 2025 Xərçəng bürcü üçün həftəlik proqnoz. Bu həftə xərçənglər üçün emosional tarazlıq, ailə dəyərləri və daxili rahatlıq əsas mövzular olacaq. Ulduzlar sizi daha çox ev və yaxın münasibətlərə yönəldir. Həftənin əvvəlindən etibarən keçmişlə bağlı xatirələr, ailə ilə ünsiyyət və şəxsi məkan ehtiyacı arta bilər. İş və fəaliyyət sahəsində səbir və detallara diqqət ön planda olmalıdır. İş həyatında sabitlik axtarışında ola bilərsiniz. Sizi narahat edən məsələləri sakit və analitik yanaşma ilə həll etmək mümkündür. Həftənin ortalarında yeni məsuliyyətlər verilə bilər. Bu, sizə uzun müddətli fayda gətirə bilər, çünki güvən qazandığınız bir dövrdəsiniz. Şəxsi münasibətlərdə sevgi, anlayış və qayğı önə çıxacaq. Ailə və yaxın insanlarla münasibətlərin möhkəmləndirilməsi üçün çox uyğun bir dövrdür. Əgər sevgidə soyuma və ya anlaşılmazlıq olubsa, bu həftə münasibətləri istiləşdirmək mümkündür. Subay xərçənglər üçün isə həssas və dərin emosional bağlara əsaslanan tanışlıqlar ola bilər. Pul və maddi vəziyyətlə bağlı, planlı və ehtiyatlı davranmaq tövsiyə olunur. Gəlirlərinizi qorumaq və artıq xərclərdən uzaq durmaq sizin üçün vacib olacaq. Ev və ailə ilə bağlı xərclər ön plana çıxa bilər. Əgər maddi qərarlar verəcəksinizsə, hisslərdən çox məntiqə əsaslanın. Sağlamlıq baxımından emosional vəziyyətiniz fiziki halınıza təsir edə bilər. Yuxu rejiminə diqqət yetirmək və emosional yüklənmədən uzaq durmaq tövsiyə olunur. Özünüzə qayğı göstərmək, rahatlayıcı fəaliyyətlər və təbiətlə təmas ruh halınızı tarazlayacaq. Bu həftə xərçənglər üçün daxili harmoniya yaratmaq, yaxınlarla münasibətləri gücləndirmək və səbirli davranmaq dövrüdür. Ulduzlar sizə sakitlik və dəstək verir. Bu enerjini dərin bağlar qurmaq və həyatınızı daha balanslı etmək üçün istifadə edin. Şir bürcü 12-18 may 2025 Şir bürcü üçün həftəlik proqnoz. Bu həftə şirlər üçün özünü ifadə etmək, sosial həyat və şəxsi məqsədlərə fokuslanmaq ön planda olacaq. Ulduzlar sizə güc, motivasiya və diqqət çəkmə imkanı verir. Enerjinizin yüksəldiyi bu dövrdə həm şəxsi, həm də peşəkar sahədə parlayış yaşamaq ehtimalınız yüksəkdir.
İş və fəaliyyət sahəsində liderlik qabiliyyətiniz və qərarlılığınız diqqət çəkəcək. Əgər yeni ideyalarınız varsa, onları təqdim etmək və irəli sürmək üçün çox münasib vaxtdır. Həftənin ortasında sizi ilhamlandıracaq görüş və ya təklif gündəmə gələ bilər. Öz bacarıqlarınıza güvənin, amma eyni zamanda ətrafınızdakilərin fikirlərini də dinləməyi unutmayın. Şəxsi münasibətlərdə sevgi və ehtiras ön planda olacaq. Münasibətlərdə diqqət mərkəzində olmaq istəyiniz arta bilər. Sevdiyiniz insanla münasibətlərinizdə açıq və səmimi danışıq mühüm olacaq. Subay şirlər üçün romantik tanışlıqlar ehtimalı yüksəkdir, xüsusilə cümə və şənbə günləri sürprizlər ola bilər. Pul və maddi vəziyyətlə bağlı bu həftə həm qazanc, həm də xərcləmələr baxımından aktiv keçə bilər. Əldə etdiyiniz gəlirləri düzgün idarə etməyiniz vacib olacaq. Lüks və ehtiyacdan kənar alış-verişlərdən uzaq durmaq tövsiyə olunur, çünki bu həftə daha çox emosional motivasiyalarla pul xərcləyə bilərsiniz. Sağlamlıq baxımından enerjiniz yüksək olsa da, istirahət və balansı qorumaq vacibdir. Aktiv həyat tərzi sizə yaxşı təsir etsə də, özünüzü çox yormamaq və düzgün qidalanmaq lazımdır. Gərginlikdən qaçmaq üçün yaradıcı fəaliyyətlərə yönəlmək faydalı olacaq. Bu həftə şirlər üçün özünü göstərmək, motivasiya toplamaq və sosial sahədə irəliləmək baxımından güclü bir dövrdür. Ulduzlar sizi dəstəkləyir, enerjinizi ağılla yönləndirərək uğurlu nəticələr əldə edə bilərsiniz. Qız bürcü 12-18 may 2025 Qız bürcü üçün həftəlik proqnoz. Bu həftə Qız bürcü üçün diqqət, nizam-intizam və daxili balans ön planda olacaq. Ulduzlar sizi detallara fokuslanmağa və həyatınızdakı qarışıqlıqları aradan qaldırmağa təşviq edir. Hər şeyi mükəmməl etməyə çalışmaq yerinə praktik yanaşma ilə nəticə əldə etməyə çalışmaq daha faydalı olacaq. İş və fəaliyyət sahəsində məsuliyyət və dəqiqlik tələb edən tapşırıqlarda uğur qazana bilərsiniz. Həftənin əvvəlində yarımçıq qalan işləri tamamlamaq üçün əla fürsətlər yaranacaq. Əgər yeni layihə planlayırsınızsa, analiz və planlama mərhələsinə daha çox vaxt ayırın. Həftənin ikinci yarısında rəhbərlik və ya müştərilərlə ünsiyyət önə çıxa bilər. Fikirlərinizi aydın və əsaslandırılmış şəkildə ifadə etməyiniz tövsiyə olunur. Şəxsi münasibətlərdə səmimiyyət və anlayış ön planda olacaq. Ətrafınızdakı insanlarla münasibətlərdə həddən artıq tənqidçi olmamaq vacibdir. Sevdiyiniz insanla açıq ünsiyyət qurmaq və duyğularınızı ifadə etmək münasibətlərinizi gücləndirə bilər. Subay qızlar üçün isə bu həftə sakit, amma dərin emosional bağ qurmaq potensialı var. Pul və maddi vəziyyətlə bağlı xərcləri izləmək və qənaətli olmaq həftənin əsas mövzularındandır. Əlavə gəlir imkanları çıxa bilər, lakin investisiya və ya alış-veriş qərarlarında tələsməmək vacibdir. Büdcə planlaması aparmaq və uzun müddətli sabitlik üçün strategiya qurmaq faydalı olacaq. Sağlamlıq baxımından bu həftə həm fiziki, həm də zehni balansı qorumaq əhəmiyyətlidir. Qidalanmaya, yuxuya və gündəlik rutininizə diqqət yetirin. Həddindən artıq işləmək və özünüzü yormaq immun sisteminizə təsir edə bilər. Meditasiya, yürüyüş və ya sakit bir mühitdə vaxt keçirmək rahatlamağınıza kömək edəcək. Bu həftə qızlar üçün nizam, diqqət və özünə qayğı dönəmidir. Ulduzlar sizə düşünülmüş addımlar atmaq və daxili tarazlığı bərpa etmək üçün gözəl imkanlar təqdim edir. Tərəzi bürcü 12-18 may 2025 Tərəzi bürcü üçün həftəlik proqnoz. Bu həftə tərəzilər üçün harmoniya, balans və sosial münasibətlər ön planda olacaq. Ulduzların yerləşməsi sizi həm şəxsi, həm də ictimai həyatda aktiv olmağa, münasibətləri gücləndirməyə və öz ideyalarınızı paylaşmağa təşviq edir. Həftənin ümumi enerjisi sizi müsbət və diplomatik addımlar atmağa sövq edəcək. İş və fəaliyyət sahəsində yaradıcılıq və əməkdaşlıq önə çıxır. Komanda şəklində işləmək, ortaq layihələrdə iştirak etmək uğurlu nəticələr verə bilər. Həftənin ortalarında yeni təklif və ya əməkdaşlıq gündəmə gələ bilər. Qərar verməzdən əvvəl balanslı düşünmək və detalları gözdən keçirmək tövsiyə olunur. Şəxsi münasibətlərdə mehribanlıq və qarşılıqlı anlayış mühüm olacaq. Əgər son günlərdə münasibətlərdə gərginlik yaşanıbsa, bu həftə barış və yaxınlaşma üçün əlverişli şərait yaranır. Romantik münasibətlərdə emosional bağlar güclənə bilər.
Subay tərəzilər üçün sosial tədbirlər və dost çevrəsi vasitəsilə yeni tanışlıqlar mümkündür. Pul və maddi vəziyyətlə bağlı bu həftə balans yaratmaq əsas mövzu olacaq. Gəlir və xərclər arasında düzgün tarazlıq saxlamaq vacibdir. Lüks və estetikaya meyliniz arta bilər, buna görə alış-veriş zamanı ehtiyatlı olmaq faydalı olar. Gəlirləri artırmaqla bağlı yaradıcı ideyalarınız varsa, onları planlamağa başlaya bilərsiniz. Sağlamlıq baxımından həm fiziki, həm də zehni tarazlıq önəmlidir. Gözəllik, baxım və rahatlama yönümlü fəaliyyətlər sizə yaxşı təsir edəcək. Gərginlikdən uzaq durmaq üçün sosiallaşmaq, incəsənətlə məşğul olmaq və ya musiqiyə vaxt ayırmaq faydalı ola bilər. Bu həftə tərəzilər üçün münasibətlərdə harmoniya yaratmaq, əməkdaşlıqdan faydalanmaq və həyatın estetik tərəflərindən zövq almaq baxımından əlverişli dövrdür. Ulduzlar sizə həm daxilinizdə, həm də xaricinizdə ahəng yaratmaq üçün dəstək verir. Əqrəb bürcü 12-18 may 2025 Əqrəb bürcü üçün həftəlik proqnoz. Bu həftə əqrəblər üçün dərin düşüncələr, emosional dönüşüm və şəxsi gücün ön plana çıxdığı bir dövrdür. Ulduzların yerləşməsi sizi daxili aləminizə yönəldir və bəzi mühüm qərarlar verməyə hazırlayır. Həftə boyu intuisiya güclü olacaq və gizli qalan mövzular üzə çıxa bilər. İş və fəaliyyət sahəsində diqqətli və strateji yanaşma sizə üstünlük qazandıracaq. Planladığınız uzun müddətli məqsədlər üçün bu həftə əsaslı addımlar ata bilərsiniz. Kənardan sakit görünsəniz də daxilinizdə güclü motivasiya formalaşacaq. Həftənin ortasında rəhbərlik və ya təsirli bir şəxslə əlaqə yeni qapılar aça bilər. Şəxsi münasibətlərdən ehtiras, səmimiyyət və emosional yaxınlıq ön plandadır. Duyğular dərinləşir və qarşı tərəflə münasibətlər daha ciddi mərhələyə keçə bilər. Əgər münasibətlərdə etibarla bağlı suallar varsa, bu həftə ya bağları gücləndirəcək, ya da qırılmalara səbəb olacaq açıq söhbətlər baş verə bilər. Subay əqrəblər üçün isə gizli və güclü cazibə ilə başlanan tanışlıqlar mümkündür. Pul və maddi vəziyyətlə bağlı bu həftə maddi məsələlərdə gizli imkanlar və ya gözlənilməz dəstək ortaya çıxa bilər. Borc, miras, birgə sərmayə və ya ortaq gəlir mövzuları aktuallaşa bilər. Mümkün riskləri qiymətləndirmək və detallara diqqət yetirmək vacibdir. Sağlamlıq baxımından emosional gərginlik fiziki vəziyyətinizə təsir edə bilər. Daxili təzyiqi azaltmaq üçün meditasiya, psixoloji dəstək və ya sakit mühitdə istirahət faydalı olacaq. Bədəninizi dinləyin və gücünüzü düzgün idarə edin. Bu həftə əqrəblər üçün dəyişikliklərə hazırlıq, emosional yenilənmə və şəxsi gücün artımı dövrüdür. Ulduzlar sizə dərinləri görmək və əsaslı addımlar atmaq üçün dəstək verir. Öz intuisiyanıza güvənin. Oxatan bürcü 12-18 may 2025 Oxatan bürcü üçün həftəlik proqnoz. Bu həftə oxatanlar üçün genişlənmə, yeni ideyalar və şəxsi sərhədləri aşmaq istəyi ön planda olacaq. Ulduzların düzülüşü sizə ilham verir və sizi həm zehni, həm də fiziki olaraq hərəkətə gətirir. Macəra ruhunuz güclənəcək və yeniliklərə açıq olacaqsınız. İş və fəaliyyət sahəsində yaradıcılıq və yeni yanaşmalar sizə uğur gətirə bilər. Əgər fərqli bir layihəyə başlamaq və ya mövcud işdə dəyişiklik etmək istəyirsinizsə, bu həftə ilk addımları atmaq üçün uyğun zamandır. Xarici əlaqələr, təhsil və ya hüquqi məsələlərlə bağlı proseslər də gündəmə gələ bilər. Həftənin ikinci yarısında isə vacib bir görüş və ya qərar ön plana çıxa bilər. Şəxsi münasibətlərdə sərbəstlik və dürüstlük önəm daşıyacaq. Qarşı tərəfdən də eyni açıqlığı gözləyə bilərsiniz. Əgər münasibətiniz varsa, birgə səyahət planları və ya yeni təcrübələr münasibəti gücləndirə bilər. Subay oxatanlar üçün isə uzaqdan gələn və ya fərqli dünya görüşünə malik biri ilə maraqlı tanışlıq ehtimalı yüksəkdir. Pul və maddi vəziyyətlə bağlı bu həftə maliyyə məsələlərinə daha geniş perspektivlə baxa bilərsiniz. Uzaq görən planlar qurmaq və gələcəyiniz üçün strateji qərarlar vermək əlverişli olacaq. Ancaq ani qərarlarla riskə girməmək tövsiyə olunur. Səyahət, təhsil və şəxsi inkişaf sahələrinə xərclər arta bilər. Sağlamlıq baxımından fiziki aktivlik və açıq havada vaxt keçirmək sizə yaxşı təsir edəcək. Ruh halınızı yüksəltmək üçün monotonluqdan qaçmaq və həyatınıza yeni hərəkət, motivasiya gətirmək faydalıdır.
Enerjiniz yüksək olsa da bədəninizi həddindən artıq yükləməməyə diqqət edin. Bu həftə oxatanlar üçün böyümə, öyrənmə və sərhədləri aşmaq dövrüdür. Ulduzlar sizə ilham verir, daxili azadlığınızı qoruyaraq cəsarətlə irəliləyin.